Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək mümkündür və bizi izləmək üçün CBC FM Azərbaycan YouTube və ya Facebook səhifələrinə abunə olmağınız kifayətdir. Bizimlə telefon bağlantısında Mübariz Göyüşlü var. Siyasi şərhçi Mübariz Göyüşlü bizi gözləyir. Salam Mübariz müəllim, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Salam edirəm sizə. Mübariz müəllim, çox maraqlı bir xəbərlə üzləşdik. Deməli, ATƏT-in fəaliyyətdə olan sədri yaxın günlərdə Cənubi Qafqaza səfər edəcək. Azərbaycanın bu səfərdən gözləntisi nədir? Ümumiyyətlə, gözləntimiz varmı? Təşəkkür edirəm. Mən qeyd edeyim ki, biz ATƏT-dən, onun sədrindən, onun nümayəndəsindən, o turist səfərləri eləyən Minsk qrupunun, keçmiş Minsk qrupunun həmsədrlərinin gözləntimiz bir dənə idi, bir məsələ ilə bağlı idi. Bu da Qarabağ probleminin həlli idi. Bizim soydaşlarımızın, məcburi köçkün düşən soydaşlarımızın ora qayıtması ilə bağlı idi. Və siz də, biz də, bütün Azərbaycan xalqı da və Azərbaycanın dostu olan dövlətlər də, xalqlar da, insanlar da gördülər ki, ATƏT bu istiqamətdə öz missiyasını belə deyə bilərik ki, ən yaxşı halda yerinə yetirmədi, ən belə mənfi halda yerinə yetirmək istəmədi. Və bizim problemimiz faktik olaraq açıq qalmışdı, 30 ilə yaxın davam elədi və bunu biz özümüz həll elədik. Daha sonra, 2-ci Qarabağ müharibəsindən dərhal sonra Azərbaycan prezidenti bəyan elədi ki, artıq Minsk qrupu formatı yoxdur, yəni o, bitdi bu məsələ. Və doğrudan da elə oldu, bizə Minsk qrupuna ehtiyac da yox idi artıq zaten. Və Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması mərhələsi başladı. Yəni, qarşılıqlı olaraq biz münasibətləri artıq normal məcraya qaytarmalıydıq. Yəni, bir ömür müharibə eləyəsi deyilik. Bizim zaten elə fikrimiz yoxdur. Bu prosesdə ATƏT fəal bir rol oynaya bilərdi, düşünürəm ki. Bir beynəlxalq təşkilat olaraq, bir yəni o qədər də nüfuzlu beynəlxalq təşkilat kimi olmasa da hər halda bir platformaydı. Belə bir addım ata bilərdilər və 30 il ərzində görmədikləri, görmək istəmədikləri, görə bilmədikləri işi Azərbaycan xalqı qarşısında o ehtimadı itirmişdilər. Ən azı bu istiqamətdə çalışaraq bir o onlara olan ehtimadı haradasa qaytara bilərdilər ki, faktik olaraq bu şans da itirilmiş sayılır. Azərbaycan özü yenə də bu məsələni özü tənzimləyir. ATƏT platformasına bir o qədər də artıq ehtiyac da qalmır və Azərbaycanla Ermənistan artıq sərhəd müəyyənləşdirir. Artıq biz heç bir tərəfin belə deyək, təşəbbüskarlığı, vasitəçilik gedib artıq, vasitəçilik bitib. Təşəbbüskarlığı olmadan biz artıq Ermənistanı sülhə məcbur etməklə, Azərbaycan torpaqlarının o işğalda qalan kəndlərini qaytarmağa məcbur etməklə məsələləri tənzimləyirik. ATƏT bundan sonra gəlib bu prosesdə necəsə bir iştirakını görürsə, yəni iştirak eləməyə cəhd göstərəcəksə, da formal bir mahiyyət daşıyacaqdır. Biz ona görə də təşəkkür edə bilərik, amma bu formal mahiyyət daşıyacaqdır. Biz dediyim ki, bu prosesləri aparıq. ATƏT, baxın, bu mina məsələsi var burada çox ciddi şəkildə də, belə deyək, ərazilərimiz minadan çirkləndirilib Ermənistan tərəfindən. ATƏT platformalarında bu məsələlər bir o qədər də səsləndirilmir. Mən demirəm ki, indi ATƏT belə məsələləri həll edir və ya etməlidir. Amma heç səsləndirilmir, yəni ədalətli məsələlər heç orada gündəmə gətirilmir. Başqa digər məsələlər də var. Bizim o itkin düşənlərin taliyi ilə bağlı məsələlər. İndi hər halda Ermənistana bir təzyiqlər eləmək olar. Bu məsələləri görə bilmir. Ona görə də bu səfərin nəsə həll eləyəcəyinə, nəsə bir müsbətə doğru bir məqamlar olacağına. Mən açıqı qərb təşkilatlarının, qərb beynəlxalq təşkilatlarının, ATƏT olsun, Avropa Şurası olsun və yaxud da NATO olsun, hər hansısa bir Azərbaycanın xeyrinə deməyir, hətta ədalətli yanaşma göstərmək üçün addımlar atacağına inansız olacaq.
Deməli, Azərbaycana səfəri gözlənilir Yan Borqun, amma daha doğrusu Ermənistana səfərinin vaxtı bəllidir. Yəni artıq nə edəcək, kimlə görüşəcək, o da bəllidir. 13 may tarixində Ararat Mirzayan, Nikol Paşinyan, Alen Simanyan və ATƏT Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvləri ilə görüşəcək. Ümumiyyətlə, bilirsiniz nə maraqlıdır mənə? Artıq siz özünüz də qeyd elədiniz ki, biz elə mərhələyə çatmışıq ki, bizim üçün vasitəçi rol oynamır. Və eyni zamanda hər iki tərəf ikili görüşlərdə daha böyük nəticələr əldə edir, nəinki vasitəçilərlə. İndi bax bu səfərin nəticəsini biz gözləmiriksə, bəlkə qarşı tərəf nəsə gözləyir bu səfərdən, bəlkə qarşı tərəfə uyğun bir qərarlar verəcək. Bunu gözləmək olarmı bu səfərdən? Ümumiyyətlə götürəndə, açığın deyim ki, ATƏT kimi beynəlxalq təşkilatda biz adətən ermənipərəst mövqedən çıxış etdiyini görmüşük. Yəni, ədalətli yanaşmalar da təxminən bundan ibarət olub ki, Azərbaycanın mövqeyini də müdafiə etməyiblər, Ermənistan da mövqeyini müdafiə etməyiblər, belə də ümumi bir qeydlərlə, fikirlərlə, bəyanatlarla mı prosesi ötürüblər gedib, yəni belə deyək. Ona görə də və yaxud da ki, burada Avropa Şurası, Avropa Birliyi Parlamentini biz görürük. Açıq, aşkar erməni tərəsi mövqədən çıxış eləyir. Yəni, müdafiə eləyir Ermənistanı. Heç Azərbaycandan məcburi köçkün düşən, 30 il ərzində məcburi köçkün düşənlərlə bağlı qərar vermirlər. Amma müxtəlif yerlərdən zorla şirinləşdirilərək Qarabağ işğal olandan sonra Qarabağa gətirilmiş ermənilər ki, indi haqlı olaraq Azərbaycan onları bu ərazidən çıxardıqdır. Onların oradan götürüb məsələlərin müdafiəsi ilə bağlı fikirlər səsləndirib qərarlar, bəyanatlar vermək istəyirlər. Ona görə bu platformalar bizim üçün, yəni biz belə seçimlər etməmişik, amma onlar bizi buna məcbur ediblər ki, biz onların bizə yad olduqlarını görək, bilək, təsdiqləyək. Baxın, təzəlikcə İslam Əməkdaşlıq Təşkilatını bu yaxın həftələrdə keçirilən toplantılarının birində Qərbi Azərbaycanın indiki Ermənistan ərazisində olan müsəlman abidələrinin dağıdılması ilə bağlı qətnamə qəbul edib və Qərbi Azərbaycanların o əraziyə qayıtması ilə bağlı da dinc ləyaqətli şəkildə qayıtması ilə bağlı o qərarda məsələlər, o qətnamədə məsələlər əks olunmuşdur. İslam Əməkdaşlıq Təşkilatı Türk Dövlətləri Təşkilatı ilə yanaşı yeganə beynəlxalq təşkilatıdır ki, bir mənalı şəkildə Azərbaycanın haqsız davasında onu dəstəkləyir. Amma biz eyni münasibəti ATƏT-dən və bir başqasından görmürük ya. Yəni, özümüzü aldatmaqla deyil. Belə bir məsələ yoxdur ortada. Onlar etmirlər bu işi. Heç maraqlı da deyilər. Bundan sonra edəcəklərini də heç mən gözləmirəm açıqcası. Ona görə cənab prezident haqlı olaraq qeyd elədi ki, bizim ailəmiz Türk dünyasıdır. Və bu günlərdə indi Şuşada yenidən dirçəldilən, azad edilən, dirçəldilən, canlanılan Şuşada Sarı Bülbül Festivalı keçirdi. Siz təsəvvür edin ki, işğaldan azad olmuş əraziyə ayaq basan ilk beynəlxalq təşkilat rəhbəri İSESCO-nun rəhbəridir. Yəni, İslam Mədəniyyət Təşkilatının rəhbəridir. Hazırdır bu ATƏT, Avropa Şurası, bu Amerika səfiri sıra gün səfər eləyib ki, heç bizə lazım da deyil əslində onun səfər eləməsi. Geçməsində. Azərbaycan torpaqları işğal olub, Azərbaycan ən çətin vəziyyətdə azadlığı müdafiə haqqı 907-ci düzəliş qəbul eləmişdir Amerika dövləti. Silah satmağı qadağan eləmişdi Azərbaycan. İşğala bizi məruz qalmışdıq, bizə qarşı da qərar qəbul eləmişdi. Yəni, ATƏT sədri və yaxud da nümayəndələri gedib baxmırlar o azad edilmiş ərazidə o mina dəhşətli fasilələrini heç müşahidə eləmirlər. Və bizi bir mənalı dəstəkləyən kim? Türk dövlətləri təşkilatıdır. Ona görə bizim ailəmiz onlardır. Bizim mənsubluğumuz müsəlman dünyasıdır. Biz müsəlman dünyasının bir parçasıyıq. Qərb məsələləri bizi dışlayırlar, Türk qardaşlarımızda. Şimdi qəbul etmirlər. Yəni, zorla özümüzü onlara sevdirməyə çalışmaqla deyil ki, onlar istəmir. Bizi
özlərini görmək. Çox təəssüf ki, Cənab Prezident də bunu haqlı olaraq qeyd edildi. Avropa Şurası iki müsəlman dövlət üzvlərinin, iki müsəlman dövləti var tərkibində, onun biri Azərbaycan da Azərbaycanı dışlayıb. Əfsuslar olsun. Mən bu ATƏT sədrinin və yaxud da ATƏT kimi təşkilatlarının hər hansı bir çalışmalar eləyəcəyinə inanmıram. Heç götürəndə açığını demişdi, onlar bizə artıq lazım da deyil. Mən sizə təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Çox sağ olun. Çox sağ olun. Siyasi şərhçi, təşəkkürlər. Siyasi şərhçi Mübariz Göyüşlü idi bizimlə telefon bağlantısında. Biz isə işimizi yekunlaşdırırıq. Siz CBC FM-i dinləməyə, eləcə də YouTube və ya Facebook üzərindən izləməyə davam edin. Sağ olun, salamat qalın.